Salam əziz izləyicilər. Sizə yenə də Xırdalanda bir dənə belə ev təqdimatına gəlmişəm. Sizə çəkib göstərirəm. Evimiz Xırdalanda yerləşir. 9 nömrə, 2 nömrə məktəbə yaxın yerdədir. Deməli, evimizin yolu buradır. O darvaza gətirib buradan qoyulacaq. Evimizin həyətinə tam maşın girə bilər. Ev paketlidir. Hər tərəfinə də evin girməyə yeri var. İstəsəniz bunu söküb götürə bilərsiniz. Yəni bir 3 metr qabağa gəlib bu. Yəni bunu alan adam istəsə söküb çıxarda bilər. Evimizin belə də bir həyəti var. Hər tərəfi də evlərdir. Bax göstərə bilirəm. Evin hər tərəfinə keçmək olur. Bax belədir. Evin damını da göstərirəm. Belə bir həyəti var. Evimiz sənəti tam paketli sənəddir. Həm torpağın sənəti var, həm də evin sənəti var. Daxil olduq evin içinə. Evimiz belə bir evdir. Bu qonaq otağıdır. Girən kimi 5 metrin 6 metrə olar. Belə bir qonaq otağımız var. Tam olaraq göstərirəm. Sonra daxil olduq. Burada bir dənə mətbəxi var. Belə bir mətbəxi var. Burada sanuzeridir, kombi sistemi hamısı var evdə. Burada sonra ikinci bir dənə yataq otağımız var. İkinci yataq otağıdır. Qonaq otağından sonra bir qonaq otağı, bu da ikinci yataq otağı. Burada da bir dənə yenə yataq otağımız var. İki yataq otağı var. Bir dənə də qonaq otağı var. Evimiz 45 min manata deyilir. Real alıcı olsa endirim olunacaq. Sənədli ipoteka yararlıdır. 45 min manata deyilir. Belə evlərimiz tam təmir olanda 65 min, 70 min civarında satılır. Yəni istəyən olsa bizlə əlaqə saxlaya bilər. Tam olaraq göstərirəm. Yəni remonta ehtiyacı var evin. Bax, yenə də hər tərəfi çəkirəm sizin üçün. Baxın. Evimiz 45 min manata deyilir. Bütün barmaqlar hamısı pəncərənin qabağında qoyulubdur, raşotkası. Yəni evin hər tərəfinə keçmək olur. Hər bir tərəfinə keçmək olur, yeri də var. İstəyən olsa bizlə əlaqə saxlaya bilər. Qiyməti 45 min manata. Yenə də qeyd edirəm, 2 nömrəli, 9 nömrəli məktəbə yaxındır. Marşrutda da yaxındır. İstəyən olsa bizlə əlaqə saxlaya bilər.